Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bir neçə gün öncə mətbuatda Dövlət Gömrüyü Komitəsinin keçmiş sədri Səfər Mehdiyevin zirehli BMW markalı avtomobildə gəzdiyi ilə bağlı məlumatlar dərc olundu. Hətta Mehdiyevin ailəsinin də zirehli avtomobildən istifadə etməsi yayılan məlumatlar arasında yer alıb. Mövzu ilə bağlı beynəlxalq hüquq üzrə professor Fərhad Mehdiyev axarı açıqlamasında qanunla qadağan olunmayan hər bir şeyin icazəli sayıldığını deyib. Onun sözlərinə görə, əgər məmur dövlət büdcəsinin hesabına özünə xüsusi zirehli avtomobil alarsa, o zaman onu sorğulamaq olar. Ona görə də dövlət qulluqçuları, həmçinin Səfər Mehdiyev, bugün zirehli avtomobildən rahat istifadə edə bilirlər. Amma bugün nəinki dövlət qulluqçuları, hətta hər kəs zirehli avtomobil alıb sürə bilər. Buna heç bir qadağa yoxdur, deyə hüquqşünas deyib. Professor onu da bildirib ki, zirehli maşınlar çox bahadır. Bu maşınlardan istifadə edən şəxslər onu hardan və necə aldığı haqda bəyannamə təqdim etməlidirlər. Dövlət Gömrüyü Komitəsinin sabiq sədri hansı qazancla özü və ailəsinin bu avtomobildən istifadə etdiyini açıqlayarsa, heç bir problem olmaz. Sadəcə, məmurların bizneslə məşğul olması qadağandır. Yəni, Səfər Mehdiyevin o maşınları halal qazancı ilə aldığını sübut etməsi olduqca çətin məsələdir, deyə hüquqşünas əlavə edib. Bugün Prezident İlham Əliyevin sərəncamı ilə Orxan Çingizoğlu Mürsəlov Gədəbəy rayon icra hakimiyyətinin başçısı təyin edilib. Bu vaxta qədər Mürsəlov Prezident Administrasiyasında çalışıb. O, Prezident Administrasiyasında Qərb bölgəsinin kurator olub. Belə ki, elə başçı təyin olunduğu Gədəbəy rayonu ilə bərabər Şəmkir, Qazax, Axstafa və digər rayonlarında fəaliyyətini kurasiya edib. Öz vəzifəsinin yerinə yetirilməsi ilə əlaqədar olaraq Qərb rayonlarında dəfələrlə olub. Yəni ərazi ilə kifayət qədər tanışdı. Onu da xatırladaq ki, bu vaxta qədər Mürsəlovun kurasiya etdiyi rayonlardan ikisinin, Şəmkir və Axstafanın keçmiş icra başçıları həbs edilib. Azərbaycan ordusu tərəfindən ərazidə aparılan dəqiqləşdirmələr nəticəsində nəzarətə götürülən buzluq və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklərdə mühəndis təminatı üzrə tapşırıqlar yerinə yetirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən əlverişli hədlərdə yeni mövqelərin qurulması və dəqiqləşdirilmiş mövqelərə təminat yollarının çəkilməsi üzrə mühəndis işləri görülür. Azad edilən ərazi və hakim yüksəkliklərdə mühəndis təminatı üzrə zəruri tədbirlər davam etdirilir. Cəlilabad xəstəxanasında araşdırma başladı. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin əməkdaşları Cəlilabad rayon mərkəzi xəstəxanasında araşdırmalara başlayıb. Hazırda idarə tərəfindən xəstəxanada araşdırma aparılır. Baş prokurorluğun mətbuat xidməti faktı təsdiqləyib. Bildirilib ki, nəticəsi barədə əlavə məlumat veriləcək. Xankəndidə Rusiyanın mobil operatoru Tele2-nin xidmətlərindən istifadə edənlərə gələn bildiriş ermənilər arasında qəzəblə qarşılanıb. Bildirişdə Azərbaycana xoş gəlmisiniz ifadəsi, həmçinin mobil operatorun təklif etdiyi danışıq və internet tarifləri təklif olunur. Bildirişdə digər diqqət çəkən məqam isə mobil operatorla bağlı yarana biləcək xidmətlərlə əlaqədar Rusiyanın Azərbaycandakı səfirliyinin telefon nömrəsinə müraciət olunmasının tövsiyə edilməsidir. Bu da ermənilər arasında qəzəblə qarşılanıb. Ermənistan parlamentinin müxalif Ermənistan partiyasından bir qrup deputatı Qarabağa qanunsuz səfər edib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə dünən Mənim Namusum Var fraksiyasının deputatı Tigran Abramyan da Xankəndinə gedib. Bizə məlumat verdilər ki, bugün səhər 5-6 deputat Xankəndiyə yola düşüb və artıq sərhədi keçiblər. Sərhədi keçən müxalifətçilərlə əlaqə saxladıq, dedilər ki, hələ çatmayıblar. Suallarımızı sonra cavablandıracaqlar. Bizə bildirdilər ki, Zabux kəndinə yaxınlaşırlar, deyə məlumat da qeyd olunub. Rusiyanın Ukraynadakı şəxsi heyəti üçün tələbatı və ixrac sifarişlərini yerinə yetirməsi ehtimalı çox aşağıdır. Buna səbəb Qərbin sanksiyalarının artan təzyiqləridir. Bu barədə Böyük Britaniya Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarına əsasən məlumat verib. Belarus bu yaxınlarda yeni yerli təkmilləşdirilmiş T-72B əsas döyüş tankının təfərrüatlarını açıqlayıb. Belarus ehtimal ki, bu alternativ həlli daha əvvəl Rusiyanın dövlət şirkəti Ural Vagon Zavodu ilə müqavilə bağladığı MBT modifikasiyası üçün hazırlayıb. Rusiya uzun müddətdir ki, müdafiə sənayesini özünün ən mühüm ixrac uğurlarından biri hesab edir. Ancaq hazırda Kremlin hərbi sənaye potensialı ciddi təzyiq altındadır, deyə bildirilib. Məlumata görə, Ukraynadakı müharibə Rusiya silahlarının imkanlarının kifayət qədər olmadığını üzə çıxarıb. Beləliklə, bu ölkənin hərbi sənayesi sarsılıb, deyə məlumatda vurgulanıb.
Bugün gece saatlerinde Belarus'un Gomey vilayetindeki Ziyabrovka aerodromunda partlayışlar baş verib. Bu barədə Belarus Telegram kanalları məlumat yayıb. Məlumata görə aerodromda azı 8 partlayış olub. Qeyd edək ki, avqustun 11-dən etibarən Rusiya Belarus'a birgə atış təlimlərinə başlayacaq. Məhz həmin aerodromda da Rusiya hərbi kosmik qüvvələrinə məxsus təyyarələr yerləşdirilib. Türkiye'nin Uşak şəhərində ağır avtobus qəzası baş verib. Türkiye informasiya vasitələrində verilən məlumata görə hadisə nəticəsində bir nəfər həyatını itirib, 43 nəfər isə yaralanıb. Məlumata görə İzmir-Uşak istiqamətində hərəkət edən avtobus Bakı vaxtı ilə saat 4:00-da qəzaya uğrayıb. Bir dakika gelin mi bu? Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 32-37 dərəcə, Bakıda gecə 23-25, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sulu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 34-38 dərəcə, bəzi yerlərdə 40 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 21-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.